Salam əziz izləyicilərimiz və dəyərli müştərilərimiz. Hal-hazırda növbəti müştərimizin sifarişi əsasına yaxınlaşdıq Günəşlidə. Sony Bravia-dır, köhnə nəsil, hardasa bir 15-18 ilin. Bunu yeni nəsil 2026 aparatı ilə yeni nəsil Android TV-yə çevirdik. YouTube, Google Chrome hamısını tam şəkildə dəstəkləyir. Oldu ağıllı sistem. Smart sistem. Plusdakı Krosno, antenna, kabel TV, bunların heç biri çəkilmədən, təkcə evdə Wi-Fi, internet olmaq şərti ilə bütün lazımlı kanallarda tam şəkildə qoşub təhvil verdik. Burada ümumi Azərbaycan kanallarıdır, Rusun kanallarıdır, Rusun NTV Plus kanallarıdır, Azərbaycan Opşu region kanallarıdır. İçində və gördüyünüz kimi bütün rayon kanalları, hamısı, region kanalları hamısı daxildir. Sonra türkü ümumi kanallarıdır, uşaqlar üçün addelinidir, qəşəng seçmə bəlgəsəl, təbiət kanallarıdır. Sonra ən seçkin kino kanallarıdır. Yəni bir sözlə Krosunda, Kabel TV-də olmayan kanalların artıqlamasını, ən baxımlı kanalları bizdə var. İldə də münasib qiymət ödəməklə tam şəkildə lisenziyalı, zəmanətli baxa bilərsiniz. İstənilən internet olan hər yerdə də qoşulması mümkündür. Xeyirli olsun.